Salam dostlar. Deməli bu günləri həftə bezər hazırlayacağıq. Deməli gördüyünüz kimi burada kartofu doğrayırıq. Xarç xurç, xarç xurç, xarç xurç. Yəni ovursunu da doğrayırıq. Tökdük qazana, qarışdıracağıq. Biz soğanı doğrayaq hələ. Qoy soğanı doğrayaq qutaraq. Soğanı da tökürük kartofun üstünə. Sonra badımcanları qəşəng-qəşəng, xırda-xırda doğrayırıq. 3 dənə badımcan doğrayır. Əgər sizin də 3 dənə badımcanınız varsa, deməli doğraya bilərsiniz. Sonra biberləri doğrayırıq. Xarç xurç, xarç xurç. Nəysə biberləri də doğradıq, tökdük onun içinə. Sonra pomidor doğrayırıq. Qabığını soyun yəni ki. Sonra burada nə şüitdir, nanədir, nədirsə onu da doğrayırıq, ovşum atdıq onun içinə. Vso, gördüyünüz kimi oldu nə yemək. Nuş eləyin, bəyənin, abunə olun.